Ermənilər helikopterlə Kəlbəcər cəmatını aparırdı. Ancaq hara və niyə aparırdı, bu heç kimə məlum deyildi. Biz çox əziyyətlər çəkdik. Tək çıxış yolumuz tunellə qaçmaq idi, ancaq ermənilər həmin yoldan da xəbər tutduqları üçün oranı bağlamışdılar. Məhz buna görə də neçə-neçə ailələr məhv oldu. Bundan xəbər tutandan sonra biz dağ yolu ilə qaçmağa başladıq. Bunu Kanal 13-ə Kəlbəcər rayonundan qaçqın düşmüş vətəndaşlar deyir. Onlar qızıl torpaq olan Kəlbəcərlə bağlı öz xatirələrini bizimlə bölüşdü. Bildiyiniz kimi Kəlbəcər rayonu 90-cı ildən, 88-ci ildən blokada şəraitində olub. Yollar bağlanıb, Vağdərə yolu o vaxtı bağlanmışdı. Cəmaat çox əziyyətlərlə Murov yolu açıldı, Murov-Gəncə yolu. O yolun hesabına 1 il, 2 il cəmaatın iqtisadiyyatı o yolla tənzimləndi. Çox çətinliklə 93-cü ilə kimi, 93-cü ilin aprel ayına kimi cəmaat orada dolandı. Sonra mümkün olmadı, müəyyən o, hamı bilir ki, bu erməni təcavüzünün o ölkələrdən, o qüvvələri sayəsində Kəlbəcər tab gətirə bilmədi. İtkilər oldu, çoxlu itkilər oldu, vertolyotla işləyirdi cəmaat, vertolyot avariyası oldu o vaxtlar. Başlı Belkəndi deyilən yer var, ən ucqar kətdi, oradan heç kim çıxa bilmədi, çoxları çıxa bilmədi. Hətta onlar indi deyilibdir də, deyilməyibdirsə də, vertolyotu ermənilər yendirirdi, hamı vertolyotla çıxırdı. Vertolyotu yendirib dağın başına, hamı yığılmışdı, ona götürüb aparmışdılar. Çox əziyyətlər. Qalan cəmaat da orada kahlarda bu verilişlərdə də verilibdi. Biz onu gözlərimizlə də görmüşük. Oradan gələn adamları gəlib bir dənə bizim çıxış yolumuz tunel vardı, tunel zonası. Bu məlumdur hamıya. Orada ermənilər bağlamışdı. Nə qədər orada 2 dənə KAMAZ bir ailə üzvləri hamısı, bir neçə ailə orada məhv olmuşdu. Oradan bir uşaq özünü çaya atıb geri qayıtmışdı. Qaça-qaça o bir neçə kəndi xilas eləmişdi, hamı gəlirdi o yolu. Xəbər vermişdi, o yoldan başqa dağ yolları ilə gəlib çıxmış. Kəlbəcər bu cür çətinliklərlə gəlib, inanmırdı heç kəs, ancaq biz elə Kəlbəcər unudulası bir yerdəyik, onun böyük sərvətləri, yeraltı, yerüstü. Bütün insanları da demək olar ki, hamı sözünə, sözünə, o özü də bir sərvətdir. Hər gecə yuxuda görürdük ki, gəzdiyimiz cığırlardır, uşaqlıqda getdiyimiz yerlərdir, insanlardır. Hamısını gecə ilə görürdük, dururduq səhər. Ancaq yenə də ümidimizi üzmürdük. Cənab Prezident sağ olsun, bu hamının qəlbindədir. Qəlbində də yaşayacaq. Onun səyi nəticəsində, onun xarici siyasəti nəticəsində inanılmayan bir səhəri açdıq ki, bu gəldi bir ayın 44 günün içində belə bir şey oldu. Bütün orada iştirak edən əskərlərimiz, zabitlərimiz, əhali də çox sağ olsun ki, onlarla bərabər oldu axıra kimi. Bugünkü günü son Kəlbəcər, bir neçə gündən sonra da Laçın da yəqin ki, eyni ilə təhvil veriləcək. O gözəl yerlərin hamısında gedib, gəzib, istirahat edəcək, cəmaat yaşayacaq, firavan, heyvandarlıq rayonudur, başqa sərvətləridir. Bunu 1000 dəfə yaxşı yaşayacaq, iqtisadiyyatı da inkişaf elətdirəcək. Elə hisslər keçirir ki, öz aləmimizdə bilirik. Bəlkə də bu rayonların alınan insanlar necə hiss keçirir, mən də elə bir hiss keçirirəm. Bizim rayonumuz, Kəlbəcər rayonu, çox böyük sahəsi, rayonlarda ən böyük sahəsi olan bir rayonudur. Oranın sərvəti, oranın yeraltı, yerüstü sərvəti, onun müalicəvi əhəmiyyəti daha çoxdur. Onun bitkilərini demək olar ki, bütün hər yerdən gəlib o bitkilərdən istifadə edirdilər, yığırdılar. Belə istifadə olunurdu. Ora həm də Kəlbəcər uzun ömürlər diyarı idi. Mənim nənəm, Güləndam nənəm 150 yaş yaşadı. 80-ci ildə rəhmətə getdi. Çox
demək olar ki, hər bir cəhətdən gözü də görürdü, yaxşı görürdü, iğnə saplayıb tikiş tikirdi. Orada yaşayanların əksəriyyəti yaşlılarımızın çox yaşayıbdılar. Mənim babam çox yaşayıbdı, babalarım, ondan sonra nənəm, ondan sonra bibim kızı çox yaşayıbdı, Gülənbər arvadı çox yaşayıbdı. Demək olar ki, uzun ömürlər diyarı idi. Həddi hüdudu olmayan bir elə yaşadık ki, elə sevindik ki, valla bu dəqiqədə deyə bilmirik ki, necə yaşadık. Onu bəlkə də ora gedəndə sonra onu başa düşəcək ki, burada necə yaşamışıq o hissləri. Amma Kəlbəcər mənim üçün çox gözəl yerdir. Gəzirdi o yaylaqlarımız, gözəl, nə bilim, piçənəklərimiz. Meşələrdə qoz meşəsi, fındıq meşəsi, isti suyu, civə zavodu vardı bizdə, qızıl mədəni. Yəni, bunun hamısı gözəllik idi. Mən də ki, oradan gələndən gecə günü yadımdan çıxmır da bir dəqiqə Kəlbəcər. Gecə yuxuda da hər axşam görürdüm o gəzdiyimiz yaylaqları, yerləri filanı. Hə, yəni, çox gözəl yerlərimiz vardı. Prezidentimizin Allah canı sağ eləsin. Bu qədər sevin. Məndən çox bəlkə də sevinən olmadı. Düz deyək, bütün rayonlar, Kəlbəcər rayonu olmasın. Bütün Qarabağ zonası alınanda məndən çox sevinən olmadı, Allah haqqı. Yəni, bir də ki, öz rayonumuzdakı gecə gündüz fikirləşirəm ki, tez bizi aparalar ora. O gözəl yerləri bir də görək. Şəhidlərimiz Allah rəhmət eləsin. Qalanlara can sağlığı, hər kiş qayıtsın öz yerə. Ermənilər o vaxtda siz Kəlbəcərə boşaltmaq üçün nə qədər vaxt vermişdi, sizə müddət vermişdi? 10 saat. 10 saat vaxt vermişdi. Mirov yolu görürsünüz da, televizorda zaddı. Cəmaat zulümlə. Vertolyotdan qocaları, uşaqları, kadınları yığırdılar ki, vertolyota. O qədər cəmaat yığışırdı, bizdə də bir dağ vardı. Vertolyot qalxanda getdi, dəydi o dağa var elədi. Elə 20 nəfərə kimi orada öldü cəmaat. Sonra Mirovda biri dağa dəyib yenə var eləmişdi. Elə ziyyətlərlə cəmaat gəldi. Amma burada 10 gün vaxt aldı. 10 gündə Kəlbəcəri yandıdı. Nə vardı, söhdülər, qoyunların, malların yığdıq hələ kömək eləyir. Bizimkilər ki, götürəb. Qoz ağaçlarını doğrayıb yığdılar, maşınlara daşıyırlar. Yandırırlar evlərin bütün hamısını. Biz ama elə olmadıq da, biz kömək elədik, hələ onların maşınlarına bizimkilər kömək eləyir, yığıb apar. Mən də özünə mənim də xoşdur ki, bugün sizinlə müsahibəm. Mən də öz sevincimi sizinlə bölüşürəm. Düzdür, mən yaşım biraz az olsa da Kəlbəcəri görməsəm də, amma bugün doğrudan deyirəm, yəni bir artıq 30 yaşımız tamamdır. 4 il orada məsələn belə də yaşamışıq, yaşamaq deyəndə görməmişik də. Yəni ancaq təəssüratlarla yaşamışıq da. Bizə kimsə danışıb, nənəmiz, babamız, atamız, qardaşımız. Amma bugün ilk öncə başda Ali Başkomandan olmaqla Azərbaycan müzəffər ordusu var olsun. Bu günü bizə yaşatdı, bu sevinci bizə yaşatdı. O yerlərə qayıdacaq Allahın köməyi ilə. Hər şey bundan da yaxşı, bundan da gözəl olacaq. İndi eşitdiklərimiz, bildiklərimiz belədir ki, məsələn, orada əvvəllərə baxanda, məsələn, nənəmcəl, babamcəl danışardı ki, biz cəmi cümü, məsələn, 5 saatin, 6 saatin, 10 saatin içində biz öz elimizi, obamızı boşaltmışıq. Uzaqlarına kömək eləyirdik, uşaqlarına kömək eləyirdik. Biz də çəkilişlərdə baxırıq, uşaqlara görürsünüz nətər, yəni yaxın münasibətlə yanaşırlar. Amma çox təəssüf ki, o vaxt olardı, olmayıb, onlar yenə də öz vandallığını göstərirlər. Və yəqin həm söhbət olanda da vurguladılar ki, məsələn, noyabrın 15-i təhvil verilməli idi. Amma sonradan bir 10 gün əlavə artırdılar, o 10 gün içində onlar bəlkə də 10 illik olacaq işləri gördülər. Vandallıqdır ki, sən təbiətlə sənin, məsələn, təbiətlə hamımız təbiətə, məsələn, köməkli lazımdır. Təbiətlə sənin nə işin var, sən təbiətə niyə görə belə zid hərəkətlər eləyəsən? İnşallah bundan sonra da daha yaxşı inkişaf eləyəcək, daha yaxşı bir alacaq, heç vaxtı birliyi unutmaq olmaz. Həmişə bir olsa o qədər də müzəffər olacaq, mərd olacaq.